Hə, mövzu onda qalmışdı ki, deməli heyvan antibiotik verilir, Səhman müəllim. Bax, bununla bağlı necə olmalıdır? Bunun təsiri izləyicimiz Nicat Xıdır soruşdu ki, bu insana keçə bilərmi? Rafiq mənim dediklərinə bir balaca əlavə eləyim. Ümumiyyətcə Avropa dövlətlərinin bütün hamısında antibiotik tətbiq qadağandır. Nəyə görə? Çünki antibiotik hamısı sintez olmuş kimya maddədir. Sintez olunur. Çünki kimya bir sürü alınır. Bu da heyvan orqanizmində toplaşıb qalaraq ağır kimya birləşmələr əmələ gətirir. Həmin birləşmələr də heyvan orqanizmindən xaricə çıxmır. Onu da həmin heyvanları Rafiq müəllim bayaq dedi, vaxtından əvvəl kəsiləndə həmin birləşmələr heyvanından yediyimiz ətin tərkibindən keçir insana. Bu da insanın bədənində ən azından rak xəstəliyinin yaranmasının səbəbinin hətta son hesablamalara görə 10%-ını antibiotik birləşmələr əmələ gətirir. Əlavə olaraq deyim ki, antibiotik vurulmuş heyvanın südünü heç 15 gün həmin heyvanın öz balasını əmizdirməyə icazə yoxdur. Baytar qanunda. Ona görə də həmin ağır birləşmələrdən uzaq olmaq üçün antibiyotiklərdən daha az istifadə olması daha məqsədə uyğun hesab olunur. Deməli izləyicimiz Araz Qasımov soruşur ki, bu yeni doğulan quzular var, quzuların qulağının dibində nəsə qəribə bir şiş əmələ gəlir. Bunun səbəbi nə ola bilər? Yeni doğulan quzularda yəni neçə günlükdə onu dəqiqləşdirmək lazımdır. O şişləri də müxtəlif xəstəliklərdən. Hətta yeni doğulursa buna elmi toz xəstəliyini demək mümkün deyil. Təzə çünki bu xəstəliyə yoluxmaq üçün azı ona bir 3 ay vaxt lazımdır. 2-3 ay arasında. Yəqin o da bir dəri törəmələridir və yaxud da hər hansı bir xəstəliyin klinik əlamətidir. Onu da dəqiqləşdirmək üçün mütləq heyvanı görüb onun nəzarət, heç olmasa görünən klinik əlamətinə baxmaq lazımdır ki, heyvan temperaturu mu var, heyvan yemlənmi qalır, heyvan anasının dalınca gedirmi? Bu əlamətləri bilmək lazımdır. Yoxsa bayaq o yerində şişin əmələ gəlməsində eyni dəri törəməsi kimi bunu belə bu sual cavabına biz onu dəri törəməsi kimi qiymətləndirə bilərik. Aydındır. Səma müəllim, indi çox aktual bir mövzuya keçirik. Deməli, bir neçə gündən sonra ölkədə yaylaq mövsümü başlayır. Yaylaq o deməkdir ki, bütün aran bölgələrində, qışlaqlarda saxlanılan heyvanlar, sürülər, eldirində desək, başlayırlar qalxmağa, qışlaqlara. Yaylaqlara, özür istəyirəm, qışlaqdan yaylağa qalxırlar. Bu sürünün, deməli, yaylağa aparılma qaydaları var da. Burada həm sürü hazırlanmalıdır, insanların özü də hazırlanmalıdır. Hansı marşrutla getməlidir, yolda hansı fəsadlar baş verə bilər. Bax, gəlin prosesin əvvəlindən başlayaq. Sürü yaylağa necə hazırlanmalıdır? Təbii ki, heyvan sürülərinin qışlaqdan yaylığa qaldırılması üçün mütləq orada heyvan sürünün saxlayan çobanları və hətta onların itlərini hazırlamaq lazımdır. Yəni necə hazırlar? Çünki insanlarda tibbi müayinədən keçirilməli, heyvanlar isə baytar sanitariya müayinələrindən hamısından keçirilməli bir-bir. Əgər hər hansı bir xəstəlik varsa, vaxtında həmin tədbir ona qarşı tədbir aparılmalıdır. Məsələn, itlərin helmintozları var. O helmintozların törədiciləri insanın ağ və qaraciyərində yaşayır. İnkişaf eləyir, insan da əziyyət çəkir ona. Və yaxud da heyvanların ağciyərində, yəqin ki, bizim dinləyicilər görüb, ağciyərində, qaraciyərində şişlə, yumru şişlələrmə gəlir, qovuqçuqlar. Həmin qovuqçuları biz kəsib, heyvanın kəsini görürük, yeyiləsi atırıq da. O, həmin xəstəliyin yayılmasını, təzdən yenidən insanların arasında yayılmasına səbəb olur. Ona görə də itlərə də, heyvanların da hamısı mütləq və mütləq bütün xəstəliklərə qarşı müayinədən keçir və xəstəlik varsa o xəstəliyə qarşı mübarizə tədbir aparılmalıdır heyvana da. Qurt elmintozları varsa elmintozlara qarşı və tədbirlər aparılandan 10-15 gün az olmayaraq heyvan tərpənməli deyil. Heyvan həmin ərazidə qalmalıdır. Çünki verilmiş dərman maddələrinin təsirindən tökülmüş helmintonun yumurtaları bir yerə tökülməli və orada toplanıb məhv olmalıdır. Efendim, konkret hansı xəstəliklərdən profilaktika olmalıdır sürü, sonra hərəkətə başlamalıdır? Ümumiyyətlə, Azərbaycanda köçəri qoyunçuluq mövcuddur. Azərbaycanda 8 milyon 500 min davar mövcuddur. Həmin davarlar qışlaqlardan yaylaqlara köçürülür. Heyvanları qışlaqdan yaylağa köçürmək üçün heyvanlar arasında müəyyən baytarlıq tədbirləri aparılmalıdır. Qarayara, çiçək və digər infeksion xəstəliklərə qarşı peyvənd olunmalıdır. Xüsusən qabaq xəstəliyinə qarşı heyvanlar peyvənd olunur və peyvənddən 15 gün sonra yola getməsinə icazə verilir. Yalnız 15 gündən sonra sürü Bəli, hərəkətə 15 başlaya gündən bilər. sonra sürü hərəkətə başlaya bilər.
Ümumiyyətlə, Kənd Təsərrüfat Nazirliyi üzrə xüsusi marşrutlar verilir. Həmin marşrutlar əsasında rayon baytarlıq idarələri bir nömrəli forma əsasında həmin heyvanlarda hansı tədbirlər aparılıb qeydiyyatı olunmalı və baytar həkimin nəzarəti altında heyvan köçməlidir. Heyvan köçərkən hər 15-20 kilometrdən bir dayandırılmalı, heyvanlar otarılmalı, suvarılmalı və hansı rayonun ərazisindən keçirsə də həmin rayonun baytarlıq idarəsinə məlumat verilməlidir ki, sizin ərazidən bizim heyvanlar yaylaqlara köçürülür. Bax, belə bir aktual sual. Sürü getdi, bir nöqtədə bir xəstəlik çıxdı sürüdə. Bax, o halda nə baş verməlidir? Əgər sürüdə köç zamanı xəstəlik baş verərsə, həmin heyvan dayandırılır, həmin heyvanlar xəstəliyi müəyyənləşdirilir və həmin xəstəliyə qarşı tədbir aparılır və heyvan sağalandan sonra heyvanın köçməsi davam eləməlidir. O tədbir neçə gün davam eləsə, sürü həmin nöqtədə dayanmalıdır? Ayrı cürə mümkün deyil. Elə xəstəlik var ki, karantin xəstəliyi olsa, tabaq xəstəliyi olsa, mütləq o heyvan saxlanılmalıdır yerində. Əgər qara yara xəstəliyi baş verərsə də, həmin heyvanlar yenə də qara yaraya qarşı tədbirlər aparılmalı və müalicə olmalı, 14 gündən sonra onun köçməsinə icazə verilir. Səman müəllim, bax, bu sürü getdiyim, Rafi müəllim deyir də, keçən marşrutlar var. O marşrutlarda insanlar yaşayır, təsərrüfatlar var. Bu sürünün özündə bir xəstəlik var, tutalım ki. O, hansı vasitənin həmin ərazidə həm ekologiya təsir edir, həm xəstəliklərin orada yayılmasına təsir edir, belə bir hallar olurmu? Təbii ki, o bütün sürülər, heç kəs deyə bilməz ki, sağlam sürülərdir, qışlaqdan yaylığa gedir. Bu mümkün deyil. Amma bu heyvanlar gedəndə də, Respublikamızda 13 xəstəlik var ki, bunu dövlət maliyyələşdirir, bunlar vaxtı-vaxtında peyvənd olunur. O ki, qaldı digər xəstəliyə, ona heç kəs zaman dura bilməz ki, bu sürüdə bu xəstəlik baş verə verməyəcək. Çünki həmin sahibkar, həmin fermer, həmin xəstəliyə qarşı tədbir vaxtında aparmasa əgər. Amma həmin ərazidən, hansı ərazidən keçirsə, həmin heyvan xəstələnirsə, həmin heyvan və yaxud da ölürsə, öləndə təbii ki, bizim əvvəllər olubdur, Rafiq müəllim daha yaxşı bilir, heyvan qəbirsənlikləri olur. Orada basırılmalıdır. Biz də çöldə kəsirik, qanı da axır, qarını da çalatın da tökürük, çıxıb gedirik. Bu da həmin ərazidə, həmin xəstəliyin yayılmasına səbəb olur. Bu infeksiyon xəstəliyi. Amma invazion xəstəliklərdə, əgər bayaq dediyim kimi heyvanlar vaxtında profilaktiki tədbir aparılmasa qurd xəstəliklərinə qarşı, o həmin xəstəliyin törədicisini həmin marşrut üzrə qışlaqdan yaylığa qədər yaya gedir. Şərait düşən kimi, temperatur nəmli olan kimi həmin yumurtalardan sürfələr çıxır və heyvanları təzədən yoluxdurur. Bu da həmin xəstəliyin təkrar baş verməsinə səbəb olur. Həm də həmin ərazidə yayılır da o. Təbii ki, bayaq mən yenə deyirəm, bayaq dedim ki, heyvanlar qışlaqdan yaylağa çıxma gedəndə, bir də yaylaqdan qışlağa gələndə profilaktiki tədbir aparılmalıdır helmintozora qarşı. Ona görə ki, həmin xəstəliklərin tam qarşısını alınsın ki, heyvanlar həmin xəstəliyin törədicilərini yol uzunu səpə-səpə getməz. Mütləq aparılmalıdır. Səpirsə nə baş verir? Hansı fəsadlarla müşahidə olunur? Səpirsə belə deyək, məsəl üçün deyirəm, Kürdəmir zonasında olan heyvanlar Gədəbəy ərazisinə yaylağa çıxır. Gədəbəy ərazisində bu dəqiqə fasciloz bir o qədər yüksək səviyyədə yayılmıyor. Orada xəstələ heyvanları Gədəbəy ərazisinə çıxırsa, yaylağa çıxırsa, həmin xəstə heyvanın törədicidən tökür ora. Allaha şükür, temperaturda nasıl olaraq helmint yumurtaları inkişaf edir. Orada da temperatur aran zonasının nisbətən aşağıdır deyən, fasciloz yumurtaları da həmin ərazidə bir ay, iki aya yox, İki ay yarıma inkişaf ilə başa gəlir, təzədən yaylağı da çirkiləndirir, xəstəlik yayır, yaylaqda da olur. Və yol uzunda eyni qaydada. Yəni, həmin heyvanlar bütün əraziyə, hətta keçdiyi yaşayış məntəqələrinin ərazisində olan oturaqları, su hovzalarını çirkiləndirir, heyvanların xəstələnməsi səbəb olur. Sözünüzə qüvvət, Rafi müəllim. Bax, bu sualım sizə aiddir. Adətən bu, indi yaylağa qalxmaqdan danışırıq. Bir də yaylaqdan qışlağa qayıtma mərhələsi var. Bu təxminən payız ayının əvvəlləri olur. Mən çox yerlərdə görmüşəm ki, çobanla söhbət edirsən, deyir ki, heyvanlarım yaylaqda xəstələndi, yaylaqdan sürü xəstə qayıtdı. Bu cür şikayətlər çox olur. O yaylaqda nə baş verir? O havaların yaylaqda, havaların dəyişməsi ilə əlaqədar olaraq heyvanlarda bəzən soyuqlama halları ola bilər. Başqa infeksiyon xəstəliyi, əgər başqa rayonun ərazisində olan sürülərlə heyvanlar qarışırsa da, o həmin sürüdə olan xəstəlik digər sürülər peyvənd olunmuşsa da ora keçə bilərlər. Ona görə də çobanlar öz aralarında bu məsələyə nəzər diqqətini çatdırırlar və heyvanların bir-birinə qarışmasını qarşısına alırlar.
Heyvanlar yaylaqlardan qışlaqlara köçürülə zaman heyvanlar yenə baytar nəzarətində olmalı və heyvanların köçürülməsi marşrut əsasında aparılmalıdır. Səmim bəy, o marşrutdan Rafiq mənim çox deyir. Marşrut necə seçilməlidir? O, təbii ki, yaşayış məntəqələri var, o getdiləri yerdə təsərrüfatlar var. Marşrutun özü necə seçilməlidir ki, həm xəstəlik baxımından, həm də ki, ümumiyyətlə belə sakitçilik baxımından ətraf insanlara təsir göstərmə? O marşrut əsasən baytarlıq idarəsinin rəhbəri tərəfindən seçilir və o marşrut təyin olunur. Marşrut ilə təyin olunmalıdır ki, yaşayış məntəqəsindən ən azı 3-5 kilometr aralıqdan keçməlidir. Ən azı 3-5 kilometr aralıqdan keçməlidir və keçdiyi hər bir ərazidə də heç bir heyvandarlıq təsərrüfatlarının əlaqəsi olmamalıdır. Ola bilər ki, Rafiq müəllim daha gözəl bilir, bradzot xəstəliyi var, bəy hava nəmişliyi oldu, mikrobu varsa bir günə heyvanı öldürür. Heyvan mikrobu götürür, sıraz öldürür də ən kök heyvanı öldürür. O xəstəlik tutarsa heyvanın sürünü birdən qıra bilər. Ona görə də yaşayış məntəqəsindən aralı olmalı, ya heyvandarlıq təsərrüfatlarından kənardan, ən azından 2-3 kilometr kənardan keçməlidir ki, heç bir əlaqəsi olmasın. O bradzot xəstəliyin yaranma səbəblərinə? Bradzot xəstəliyi əsas infeksiyadır. İnfeksiyadır. Torpaq xəstəliyi deyirlər. Bu da onun mikrobun törədicisi torpaqda var. Hava biraz nəmişliyi olanda mikrob inkişaf edir. Heyvan da otlayanda həmin mikrobu götürür. Harada da kök heyvan var, onu tutur, tutan kimi də öldürür. Araz Qasımov sual verir. Bayaqki sualın davamı da. Qoyunun başı, qulağı şişib, qulağın deşəndə sarı çirk axır. Bu xəstəlik ola bilərmi? Qulağından sarı çirk axır. Bu vaxtda məlumat istəyir. Bu, təbii ki, sarı çirki varsa, iltihabı proses var, təbii. Mütləq həkimə müraciət eləsinlər. Mütləq xəstəlik var. Bilirsən, hörmətli tamaşaçılarımıza deyim, hər bir xəstəliyə dəqiq diaqnoz qoymaq üçün mütləq laboratoriyadan keçməlidir. Ümumiyyətcə, indi o deyirsiniz, qulağının dibində çirki, sarı çirki gəlir. Bu, ola bilər ki, infeksiyon bir xəstəlikdir. Mütləq laboratoriya müayinəsini keçməlidir ki, dəqiq diaqnoz qoyulsun. Bu dəqiqə bizim fermerlər gəlir baytarlıq apteklərinə, orada işləyən həkim yoldaşlarımız primitiv deyir ki, budur, 5-6 dərman alır, aparır, verir ona. Bu, xəstəlik müalicəsi demək deyil. Xəstəliyi tam dəqiqləşdirib, xəstəliyə qarşı müalicə tədbiri aparmaq lazımdır. Hə, düz deyirsiniz, əməməm. Daha çox, baytara müraciətdən çox, gedirlər o baytarlıq dərmanları satıb apteklərə, əlaməti deyirlər, o aptekdə işləyəndə aydın məsələdir ki, baytar deyil və yaxud da baytardır, nə bilim, nə səviyyədə baytardır. O deyir ki, falan şey ola bilər. Dərman alırlar, aparırlar. Ya əksi effekt verir. Çox hallarda effekt vermir. Çünki o müayinə aparılmıyor, müalicə aparılmıyor. Bax, indi Araz Qasımov fərz eləyək ki, indi yazmayıb hansı rayondan yazıb. Fərz eləyək ki, bizə Zərdab rayondan yazıb. O, laboratoriya analizi keçirmək üçün hara müraciət eləmək? O, həmin ərazinin baytarlıq məntəqəsi var və rayon baytarlıq idarəsi var. Müraciət edir baytar həkiminə, o rayon baytarlıq idarəsinin rəisinə müraciət edir, oradan həkimlər gəlib nümunəni götürür, əgər infeksiyon xəstəlikdirsə, nümunəni götürür, rəsmi sənətlə, baş həkimi rəsmi sənətlə yazılıb peçatından göndərirlər, indi qida agentliyi baxır laboratoriyaya. Orada dəqiq yoxlayıb, dəqiq diaqnoz qoyurlar. Və yaxud da bizim rayonlarımızın bəzilərində, zonalı baytarlıq laboratoriyalarda var rayonlarda və bizim baytarlıq, Kənd Sağlamlığı Nazirliyinin tabeliyində olan baytarlıq dərlərinin nəzdində diaqnostik kabinetlər var. Hə, orada şərait varsa orada yoxlanır. Yoxdursa mütləq ya zonalı baytarlıq laboratoriyalarına, ya Respublika baytarlıq laboratoriyasına və indi qida təhlükəsizliyi laboratoriyası gedir, oraya müraciət eləməlidir. Nümunə gətir verməlidir ora. Mütləq nümunə gəlməlidir. Nümunə gəlməsə mümkün deyil. Nəyi yox olacaq? Bir də heyvan Şəmkirdə, Araz Qasımovun heyvanı da. Şəmkir yəqin Gədəbəy arasındadır. Hə. Orada hara yaxın var? Gədəbəyin qoyunları adətən Ceyran çöl qışlağında qışlayır. Gədəbəydə 250 mindən artıq davar qışlayır. Ora yaxın laboratoriya haradadır? Şəmkir rayonunun özündə də var. Tağız rayonunda zona baytarlıq laboratoriyası var. Gədəbəydə diaqnostik kabinet var. Ona görə həmin laboratoriya müraciət eləsin. Göygöldə də var. Araz Qasımova bildirmək istəyir ki, Göygöldə də var. Ora da müraciət edə bilər. Zona laboratoriyası var. Hər laboratoriya müraciət edə bilər. Əgər heyvanın başı şişibsə də, o deformadırsa da, mütləq baytar həkiminə müraciət eləsin. Baytar həkim baxıb onun infeksiyon olub olmamasını müəyyənləşdirəcək.
Səhman bəy, bir də aktual bir mövzu, deməli, respublikada yollar var. Yollarla gedəndə bu heyvanların hərəkəti var da. Bunlar sürü deyil, ev heyvanlardır. Örüşə gedirlər, örüşdən qayıdırlar. Bu yolun sağı, solu, bütün ərazilər görür ki, çirklənmə var. Bax, biz hardan bilirik ki, orada xəstəlik varmı, o xəstəliklər o ərazilərdə yayılırmı? O marşrutdan söhbət elədik. Yəni, bəlkə bir marşrut müəyyən olmalıdır ki, heyvan A nöqtəsindən B nöqtəsinə bu marşrut üzrə getməlidir. Təbii ki, əgər qışlaqdan yaylağa köçürsə heyvan mütləq marşrut olmalıdır. O ki, qaldı o, kənd təsərrüfatına məşğul olan rayonlarımızda, kəndlərimizdə ki, heyvanların hərəkəti, onların xəstəliklərini dəqiqləşdirməsi, bunu belə deyək, yenə də baytar həkimlərin nəzarəti olmadan mümkün deyil. Çünki baytar həkimləri mütləq nəzarət eləməlidir. Bu dəqiqə indi düzdür, baytar həkimlərimiz az olsa da rayonlarda hər bir kəndə baxan baytarlıq sahə məntəqəsi var. O həkimlərin nəzarəti altındadır bu heyvanların hamısı. İndi çatdırıb nə dərəcə əməl eləyirlər, eləmir, bir dəqiq deyəmərəm. Amma mütləq həmin həkimlər heç olmasa 2 gündən bir, 3 gündən bir həmin təsərrüfatın nəzarətdən keçirməlidir. Özlər gedib baxmalıdırlar da. Rahim bəy, bax bir normativ dediniz ki, sürü yaylağa gedəndə 15-20 kilometrdən bir dayanmalıdır. Amma mən şahid olmuşam ki, bəzən gecələr də heyvanları aparırlar. Səhər tezdəndən hərəkətə başlayan sürü, yazıq heyvan. Gecə şəhər qarışıb hələ də yoldadır. Ha, bu da canlıdır da, bu düzgün addımdır. Adətən magistral yollarda gedən heyvanları saxlamaq mümkün deyil. Vaxtı ilə heyvanların köçü zamanı dayanılan yerlər var idi. Xüsusi məntəqələr var idi. O məntəqələr müəyyənləşirdi və həmin məntəqələrdə heyvanlar dincəlirdi. Əgər magistral yolla gedirsə, o heyvanı saxlamaq mümkün deyil. Gecə də olsa heyvanı magistral yoldan aparmalıdırlar. Aydındır. Səhmə bəyəm, sual var izləyicimizdən. Nə soruşur? Yazır ki, inəkdə sidiyində qan var. Qızdırmadan ola bilərmi? Təbii ki, qızdırmanın başlanğıcı aprel ayına başlayır. İlin bütün fəsillərində də olur. Hətta qış fəslində də qızdırma xəstəliyinə təsadüf olunur. Amma ən çoxu indi qızdırma xəstəliyi başlayır. Qızdırma xəstəliyi respublikamızda heyvan iri buynuz arasında 4 qızdırma xəstəliyi var. Xırda buynuz arasında 5-i. Geniş yayılıbdır. Gənələrin ona görə başlayıb ki, gənələrin havanın temperaturuna asılı olaraq aktivləşməsi başlayıb. O da heyvanların qızdırma xəstəliyinin nümunəsidir, əlamətidir və xəstəliyin ən azı 5-7-ci günüdür. Ona görə sidikdə qan var. Neynəsin? Baytar həkimlə müraciət eləsin, kimyəvi maddələrdən alır, simptomatik müalicə alır və simptomatik müalicə elətdirir. Yəni, sağlam bir xəstəlikdir, problemsiz bir xəstəlikdir. Vaxtında müalicə eləsə, yox, eləməsə, amma qoy onu da deyim, o heyvanın görülən seyirlik işalarında saralma mı, yemdən qalma mı, arıqlama mı, nədisində müxtəlif iyilənin gəlməsidir mi? O var, yox, yox, onu da deməlidir. Klinik eləmək üçün. Onu da müşahidə eləsin izləyicimiz. Qızdırma xəstəlikləri bizim heyvanlara ən çox narahat edən xəstəlikdir və bu aydan başlayır. Afiyam, nə məsləhət versin? Necə müdafiə edir heyvanları? Ümumiyyətlə, qızdırma xəstəliklərinin, piriplazmidozların qarşısını almaq üçün heyvanlar mütəmadi olaraq çimizdirilməlidir. Əgər heyvan çimizdirilməyib, örüş sahələrinə otarmaq üçün aparılırsa da, həmin sahədə olan xəstə gənələr heyvana yapışır və heyvanda mütləq qızdırma xəstəlikləri əmələ gətirirlər. Ona görə də mütləq baytar həkiminə müraciət eləmək lazımdır və həmin xəstəliklərin teleroz xəstəliyindən başqa növlərində heyvanları sərbəst müalicə eləmək mümkündür. Əsas çimizdirmə tədbirləri həyata keçməlidir. O banına dediyimiz əməli. Və profilaktik iynələr var, profilaktik dərman vasitələri var. Onlar heyvana vaxtında vurulur və heyvanda xəstəlik baş verir. Aydındır, təşəkkür. Söhbətimiz bu qədər. Əziz izləyicilər, inşallah sizin üçün faydalı oldu. Çalışdıq ki, bu ayda və gələn ayda mövsümlə bağlı xəstəliklərə, məsələlərə biz toxunaq, mütəxəssislərimizin fikrini sizə çatdıraq. Əgər suallarınız olarsa, təbii ki, siz yenə inboxa yaza bilərsiniz. Bağlantını Elmi Tədqiqat Baytarın üstündən növbəti bir vaxtda yenə eləyərik. Hər vaxtınız sağ olun, minnətdarım, təşəkkür edirəm diqqətinizə görə. Bu çok maraqlı bir şeydi, böyle şeyler.